Donuz sifət, xoruz göz. O qədər bezdirdi ki, qız dəli divanələr kimi səhraya üst tutdu. Olmaya yırtıcılar onu parçalayıblar. Bu hara getdi? Ay Allah, mən başıma haranın daşını salım. Əzra, Əzra. Harda sən qızım, uğursuz bəxsizi? Ya Resulallah, ay Allah. Bunlar hansı cəhənnəm dərəsindən çıxdılar? Ah, cinsiz yoxsa insan, müsəlmansız yoxsa kafir. Vurmayın, öldürməyin. Mən bir ayağı yalın əkinçiyəm, əkinçi. Ah, var dövlətim yoxdur. Qorxma atacan, qorxma. Biz nə cinneyik, nə də kafir. Nə oğruyuq, nə də quldur. Əmir muxtarın məmurlarıyıq. Siz muxtarın məmurlarısınız? Bəs döyüş geyimləriniz hanı? Dəbilqələriniz? Biz eşitmişik ki, muxtarın məmurları polad zireh içində olurlar. Səhv eşitməmisən. Zireh və dəbilqə cəngavər kişilərin sipəridir. Amma geyimimizi dəyişməyimizin hikməti var. Yaxşı qulaq as, atacan. Biz bütün gecəni bir neçə nəfər fərarını tapmaq üçün çapmışıq. Onların izləri bu tərəflərə gəlib çıxır. Siz oğrucasına səfər eləyən bir iki nəfər görməmisiniz? Bizim gördüyümüz və eşitdiyimiz yalnız müsibətdir, müsəlman. Niyə narahatsan, nalə çəkirsən? Evim xaraba qaldı. Bir cəllal qızım vardı, əlimdən getdi. De görüm, qızına nə olub? İti yoxa çıxıb, dünən gecə evdən qaçıb, elə bir su olub, yerə hopub. Biz sənə kömək eləyə bilərik? Yolumu açın, sorğu sual eləməyin məni, qoyun dərdimə bir çarə tapım. Buyurun, sizin yolunuz açıqdır. Şeyx, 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 ayıl evimiz yıxıldı, şeyx, şeyx. Bizim xamatı ram eləyə bildin? Ayıl, muxtarın məmurları gəliblər, oyan. Səhv eləmirəmsə, muxtarın məmurları sənin dalınca gəliblər, şeyx. Muxtar? Düz eşitdim. Bəli, şeyx. Oyan, huşa gəl. Bir çarə olduq, şeyx. Ey dili qafil. Əlimə təyinə qohum. Nə olar məlikətdən çıxart. Necə, şeyx, necə? Bütün kəndə hat eləyiblər. Qoyun quzunu otlağa bıraq. Mən də sürüyə qoşulub. Sürü hardandı, evi yıxılmış, var yoxum 10 keçi və 2 qoyundu. Yalnız bir yolu var. Nə yolu, qohum? Gərək öləsən. Ölməliyəm. Əzra, hardasan Əzra? Gəl qucağıma Əzra, namuradım Əzra, ciyərimin parçası Əzra. Sən Əzra, Əzra, gəl yanıma Əzra, ciyərimin parçası Əzra. Əzra, harda sənə Əzra? Yox, yox, müsəlman, sən eləmə, buyur, buyur.
Kızım vəsiyyət eləyib. Mən anasıyla onu torpağa tapşırım. Tək ikimiz. Buyurun. Buyurun. Sağ olun, zəhmət çəkdiniz. Qədəmlərinizi zəhmətə saldınız. Allah hamınızın əvvazına rəhmət eləsin. Ölünün vəsiyyətinə əməl eləmək lazımdır. İcazə verin, mən və anası canımızın parçasını torpağa tapşıraq. İxtiyar sahibi sən, atacan. Allah sizə səbir versin. Qardaşlar, biz ehtimal veririk ki, Peyğəmbər övladının qatillərindən bir ikisi sizin kənddə gizlənmiş olsunlar. Ola bilər samanlıqda, ya tövlədə. Sizin icazənizlə istəyirik ki, bütün məhəlləni təftiş eləyək. Əzra, sənsiz mən neyəcəm Əzra? Buyurdasan Əzra. Namuradım Əzra. Ciyərimin parçası Əzra, haradasan? Mən neyəcəm Əzra? Əzra, Əzra, mən sənin yanına gələcəm Əzra. Əzra, Əzra, namuradım Əzra. Neyid Əzra deyil ki? Deyil? Yox. Bəs, Əzra hanı? Bilmirəm. Hər dəlmədişiyə, hər yerə başvurdum. Amma Əzradan əsər əlamət yox idi ki, yox idi. Elə bil tüstü olub göyə çəkilib. Bəs bu cinazə kimindi? Şeyx Sənandı. Muxtarın məmurları dalınca gəlmişdilər. Məcbur oldum ki, onu kəfəndə gizlədim. Çıxıb getdilər. Gedirlər. Danışma, qoy yaxşıca uzaqlaşsınlar. Özü yıxılan ağlamaz. Səbr eləməkdən başqa çarəm yoxdur. Muxtarın məmurları niyə şeyxin dalınca düşüblər? Bilmirəm bənin. Lap yaxşı bilirsən. Sən özünü şeyxin günahına şərik eləmisən. Evi yıxılmış o Zəhranın oğlunun qatilidir. Boş-boş danışma. Onun Hüseyni öldürdüyünü kim görüb? Mən bütün bunlara inanıram. Eşitdiklərimin hamısına inanıram. Bilsəydin ki, bu iç sifət dünən gecə məndən nə istirdi? Diri-diri qəbrə bastırardın. Öl qatil, öl, Əzra. Axı Əzra ölmüşdür. Yoxsa qəbirdən xortduyub. Ölü dirilib. Səhv eləmirəmsə, həmin matəmli qoca kişinin gizli məqsədi var. Gəlin. Thank you.
Cəllal Xaliq. Bu cemaat iç canlıdılar. Niye onu kaçırtmak istiyirdin? Affeliyin sərvərim. Vallahi biz günahsızıq. Günahsızsan? Bilirsən ki bu kəfəndə gizlətdiyin məlum kimdir? Neyniyib? Bəli. Eşitmişəm Hüseynin başını kəsib. Bunu bilərək ona pənah vermisən? Qaçırtmaq istəmisən? Neyniyib Sərdar? Ağa idi. Gücü var idi. Güclə, zorla qızımı almışdı. Afərin arvadının və qızının qeyrətinə. Qızıla, gümüşü tutasız ki, mən Şah Pərli Şahı öldürmüşəm. Mən elə bir şəxsi öldürmüşəm ki, ata və anası hamıdan üstündür. Xurcunumu ləl və yağutla, zümrüdlə, cəvahiratla doldurun ki, mən Hüseyni Əsədullahın oğlunu öldürmüşəm. Kül başınıza! Ezra! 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 Bu alçaqların her nefes alması müsibetti. Aman vermeyin. Emir. Mübarek olsun. En rezil düşmanının başı. Salih övliyamıza peşkeş. Şimr İbn Zil Cövşen'in başı. Allah'ın salamı olsun Kümrü öldürənə. Əllərin var olsun pəhləvan. Fətlərin fətinin şükür səcdəsi var. Əbu Muflis. Bəli, əmir. Hüseynin qatillərinin siyasını aç. Kümrün adının dövrəsini xətt çək. Oldu, əmir. Sənam İbni Ənəsin adının da. Görünür, qiyamın bütün fətlərini öz adına yazmaq fikrindəsən. Hüseynin qatilləri üçün Keysan Əbu Ömrə, yəni Həzrəti Əzrail. Həzrət İblisdən də müğayət ol, Sərdar. Əuzi billahi minəş şeytanir rəcim. Hökumət məmurudur, qapını açın. Allah lənət eləsin sizə də o əmrinizə də ki, cəmaatın asayişini vaxtlı-vaxtsız pozursunuz.
Sizi pirə, peyğəmbərə, hər nəyi pərəstiş eləyirsinizsə ona and verirəm. Görbəgör huli bir aydır ki ev eşiyi atıb düşüb çöllü biyabana. Məyər görmürsünüz? Axı biz nə günah eləmişik ki onun oduna yanaq? O qədər gəlib getdiniz ki lap cana doyduq. Mənim bu evdə axtarış eləməyə hökmüm var. Əgər qapını açmasaz, məcburam evin damından və divarlardan daxil olum. Onsuz da cəmaatın evinə divardan, bacadan girmək sizin adətinizdir. Qapıdan girmək istəməniz təəccüblüdür. Gəlin, keçin. Bu ev, bu da siz. Səndən xoşluqla soruşuram, qadın. Xuli hardadır? De görüm, harda gizlənib? Yenə də soruşursan, qol çomaq. Yəcüc-məcucun dilində danışırsan. Sən ki bir dəfə bu evin hər künc bucağını axtarmısan, ayaqları şikəst qadından başqa heç kim yoxdur. Onda otur, bax. Bütün dəlmədəşiyi axtarın. Sandıqların içini, iri qabları, qazanları, kiçik otaqları, quyu və ayaq yolunu da yaddan çıxarmayın. Mənə elə gəlir ki, bu xənnas ayaq yolunun quyusunda gizlənib. Siz bu evin kənizisiniz? Mən bu evin xanımıyam. O isə mənim günübacım və evin sevimlisidir. Xulinin harada olduğunu bilirsiniz? Yəqin ki, sizi bura Xulinin iyi çəkib gətirib. Yaxşı-yaxşı axtarın. Onu tapın. Qulaq as, bacı. Mən bu evin torpağını eşələmək, ya da Allah eləməmiş yuvanıza od vurmaq istəmirəm. Mən Xulini istəyirəm ki, cəzası müəyyən və qətidir. Görünür ki, sən günü bacından ağıllısan. Məlunun yerini göstər, şərdən qutar. Məmurların rəisi həddən artıq ayıq olmalıdır. Keçən dəfə də sən gələndə Xuli evdə idi. Nə inirsən, diri yanmış? Bu nə sözü deyirsən? Onun olub olmamağının mənim üçün fərqi yoxdur, Hura. Xuli sənin ərin idi. Mənimsə əzab mələyim. Allah onu bağışlamasın. Bacadadır. Xuli, çıx bayra. Qaçmağa yolun yoxdur. Nə qədər ki səni diri-diri yandırmamışam, çıx. Təndirə odun atın. Qoy yansın, ağlı başına gəlsin. Bəli, əmir. Acırıq. Məri gəl. Zəhərini töktün. Əqrəb. Tu lənət sənin ağ gözünə.
Ev yıkılmış Ağdız. Öl. Beni gel. Ah lanete gelmiş. Afilan. Zehir yağı. Allah öldürsün seni bu habis ruhunla. Hiç olmasa ömrünün ahırına yakın biraz adam ol. Tövbe ve istiğfar elə. Belki işlerin de düzeldi. Kadınları özümüzle aparırız. Gerek bu kaftarın iğrenç əməllərinə şehadet versinler. Allah'a and olsun. Ben bu zıqaranın harda gizlendiğini bilmirdim. Özünüz gördünüz ki. Heç cinin de ağlına gelmez ki ocağın bacasına girsin. Herhalde yalandan töhmət vurmaq ve söyüşdə ittiham olunursuz. Günahsız olsaz azad olunacaqsız. Gedək. Huli İbni Yezid Əfkədi ittiham olunur. O, beraber olmayan Kərbəla döyüşündə iştirak eləyərək Cəfər İbni Əli və Osman İbni Əlini öldürmək, o cümlədən Hüseyn İbni Əlinin başını Kərbəladan Kufiyə gətirib, Kufənin keçid və meydanlarında şadlıq və məskərə eləmək və cəmaatın qarşısında başa hörmətsizlik eləmək də ittiham olunur. Bu məhkəmədə şahid qadınlar var ki, bir gecə Mevlamız Hüseyn İbn Əlinin kəsilmiş başını qonaq saxlayıblar. Açıqlamalarında sirlər var ki, cinayətkarın elədiyi əməlləri sübuta yetirir. Mən onlardan istəyirəm ki, Hulinin Kərbəlaya getməzdən əvvəl eləcə də qayıtdıqdan sonra müşahidə elədiklərini bəyan eləsinlər. Siz, bacı, and için ki, gördüyünüz və eşitdiyinizdən başqa bir söz deməyəcəksiniz. Əgər yalan söz desəm, Quran belimi qırsın. Eşidirik. Huli getməmişdən əvvəl Huraya qənimət gətirəcəyini söz verdi. Həmin qənimətlə istəyirdi Kufədə böyük bir rəqqasxan açsın ki Hura orada rəqs eləsin. Həmin gecə gizlicə olaraq qulaq asırdım. Onların bütün sözlərini eşitdim. Bütün vədlərin yalan imiş. Yağlı dilinlə məni Şamdan Kufəyə çəkib gətirmisən və bu qəfəsə salmısan ki çürüyüm ölüm. Allah eləməsin, Huracan. Xuli ayağının altında ölsün. Mən gedən vaxtı nəs gətirmə mənim gözəlim. Kaş biləydin qəribliyi nə deməkdi. Özü də qolun qanadın bağlı olan bir şəhərdə. Mən oxumasam, rəqs eləməsəm ölərəm. Əzizim, oxu, mahnı oxu. O rəqsxana və Şamın meyxanası və o da cövlan elədiyim bütxana hələ də Xulinin ən şirin rüyalarındadır. Söz verirəm, tezliklə Kufədə sənin üçün onun tayını düzəldəcəm. Sən ziyafət adamsan, döyüş adamı yox. Mən də döyüşə getmək istəmirəm. Gedirəm ki, müharibə qənimətlərindən bəhrəsiz qalmayım. Əminəm ki, bu müharibədə elə bir tövhə ilə keçirəcəm ki, onunla bütün arzularımıza çatacaq. Uzaqdır. Hara? Həmin getməyə qərar aldığın yer. Aha. Neynəva çölü. Yox. Elə bu yaxınlardadır. Kufənin neçə fərsəxliyində. Nə qədər çəkəcək? Yəqin ki, 3-4 günə yaxın. Gözlərini yumub açana dək, əli dolu halda yanındayam. Qəhrəmanlıq eləyib qabaqda getmək fikrinə düşməyəsən, ha? Döyüşdə Huranın kədərli xəbəri eşitməyə dözümü yoxdur. Dəli olmuşam ki, ha? Huradan əl üzüb. Döyüş dəryasına başvurum. Döyüş döyüşdür, Huli. Döyüşdə gedib vuruşmayan,
Vuruşandan da tez torpağa yıxılır. Mənim hövsələm yoxdur saçlarımı müharibədə əlil olmuş bir kişi üçün ağardım. Eşitdin? Görünür, döyüş məsələlərində mənim sözlərimə inanmamsan, Hura. Düzdür, eşi işlətdə mənə çatan olmasa da. Amma döyüşdə də sən deyən qədər əlsiz ayaq. Nədir, yenə qaşqabağını sallamısan? Xuli, Allahdan qorx. Elə bir adamla döyüşmək istəyirsən ki, Peyğəmbərin bədəninin parçasıdır. Allaha and olsun, hər kim Hüseyn İbn Əli ilə döyüşə getsə, aqibəti xeyirli olmayacaq. Kəs! Kimsə sənin fikrini soruşmadı. Sən neçə illərdir ki, öz şiyəliyinlə yolunu məndən ayırmısan. Sənə yazığım gəldiyi üçün talağını vermirəm. Odur ki, çörəyini ye və qarnının xərci qədər nökərli elə. Mən burada olmayanda Huranın kənizi sənsən. Əgər eşitsəm ki, ona qaşqabaq eləmisən və ya acı danışmısan, yarısı yanmış odunu... Söyüşlərini dilimə getirməyə utanıram. Utanıram. Bir ağılsız qadını gətirmisiniz və ona boş vədlər verib aldatmısınız ki, ağzına gələni danışsın və sizin sözlərinizi burada təkrar eləsin. Budur aləmə car çəkdiyiniz Əlinin ədaləti. Ha, öldürmək istəyirsinizsə öldürün. Niyə cəmaatın abrını aparırsınız? Niyə? Hə, bilirəm, bu zəifə niyə yanıb tökülür. Onun şahidliyi paxıllığına görədir. İnsafına görə yox. Şamlı arvadın şəhadətinə nə bəhanə gətirəcəksən? Hura, hər nə şahidliyi eləsə, canla başla qəbul eləyərəm. Üzüm ağ elə, Huracan. De görüm, sən doğru danışacağını and içirsən? And içirəm. And içirəm şərik olmayan Allaha ki, başqa bir söz deməyəcəm. Xulinin qənimət tamahı ilə döyüşə getməyi və oradan gətirdiyi qənimətlə mənim üçün rəqqasxanı açması yalan deyil. Sən? Xuli elə məni bu vədlərlə alladıb Şamdan Küfəyə gətirmişdi. Döyüşə gedəcəyi gün Xulinin ayaqlarına düşdüm ki, getməsin. Müxalifətim ona görə deyildi ki, Hüseynlə döyüşmək haramdır, yox. Mən Hüseyni tanımırdım. Mən hələ də onu sizlər kimi tanımıram. O gün ki, Huli Hüseynin kəsilmiş başı ilə gəldi və gözlərim Hüseynin gözlərinə sataşdı. Bədənim titrədi. Sanki diriydi. Baxışlarında elə bir əzəmət var idi ki, ölümü heç saymırdı. O gün ki, Huli döyüşdən gəldi, çiynində bir torba var idi. Məni elə çağırdı ki, güman elədim torbası qolbağ, xalxal və bahalı boyunbağlarla doludur. Hura! Hardasan, hura! Gəldin, Huli? Hə, gəlmişəm. Özü də əli dolu. Yaqut və gecə parıldayan gövhərlə. Boyun boğazına o qədər ləl cəvahirat asım ki, qaldıra da bilməyəsən. Ah, Xulican. Xuli adı dodaqlarında necə gözəl səslənir. Ax, ax, ax. Xuli de dəl oğlum. Xuli de eşşək oğlum. Xuli, Xuli, divin oğlum. Elə bir qənimət gətirmişəm ki, Şamlı Sultanınız üçün bir xəzinəyə dəyər. Bitdi.
O günlər ki, sonsuz həsrətlə yanıb yaxılırdın. Ömrümüzün axırına qədər qumar oynayıb udursaq, yenə də qalib gəlmişik. Təndirdəki başın ağırlığında qızıl muşdulu qalacam. Bircə başı İbn-i Ziyad və Yezidə təhvil verim. Aldığım ənamla Kufədə elə böyük qumarxana açacam ki, Şamın qumarxanası onun yanında yalan olsun. Bəli. Gəl bax, gör necə şah başıdır. Bu kimin başıdır? Bu həmin kişinin başıdır ki, neçə vaxtdır sizin Şamlı Yezid şahınızın yuxu və yeməyini haram eləyib. Sanki diridir. Gözlərində qəribə işıltı var. Onu sən öldürmüsən? Yox. Sən Xulini ağılsız adam hesab eləyirsən? Mən yalnız bu məərəkəyə tamaşaçı olmuşam. Başı kəsən şəxslər ağıl nemətindən məhrum idilər. Mən pusquda durmuşdum və fürsət düşən kimi o dəqiqə başı yoldaşlarımla oğurlayıb qaçdım. Bu başın sahibinin adı, nişanəsi yoxdur. Vay, sən ki anlamaz deyildin, hura. Baş Hüseyn İbni Ali'nindir. Hüseyn İbn Əli, Resulullahın nəvəsi. Aha, deyirəm yoxsa bu bədbəxt səni də yoldan çıxardı. Hüseyn İbn Əli xəlifəyə qarşı üsyan eləyib, bu az günah deyil. Müsəlmanların xəlifəsi ilə beyəti pozmaq bağışlanmaz günahdır. Beyəti pozan Allahın peyğəmbərinin nəvəsi olsa belə, Nuh nəbinin oğlu da peyğəmbər övladı idi, amma Allahın qəzəbinə gəldi. Bu nə qaşqabaqlı sifətdir çıxarmısan? Bu məhkəmə deyil, ölümdür. Cəlladları da iki ağılsız qadındır. Sən hansı vədlərə aldanıb bu cür yalanlar uydurursan, rəqqas? Elə bilirsən, mənim əleyhimə danışsan, səni ürəyinin muradına çatdıracaqlar? Həqiqət acıdır, Xuli. Heç kim mənə vədə verməyib. Bilmirəm, danışdığım sözlər mənim xeyrimədir, yoxsa zərərimə. Yalnız bunu bilirəm ki, əsl həqiqətdir. Bugünkü etirafım həmin qəribə parıltının təsirindəndir ki, Hüseynin kəsilmiş başında görmüşdüm. Nə uydurursan, arvad? Nə parıltı, nə işıltı. Bu məhfumat bir ovuc xurafatdır ki, bəzilərini harınladır, bizi də xar eləyir. Allaha and olsun ki, nə xurafatdır, nə də məhfumat. Mən öz gözlərimlə gördüm. Gördüm ki, Hüseynin qanı qaynayırdı və onun sonu yox idi. Mən Xulinin əmri ilə yeri qaşıdım, sildim ki, qanın izi təmizlənsin. Bunun üçün çox çalışdım. Mümkün olmadı. Olmadı. Ay üzü qara Sara, bilirsən bu gecə sənə kim qonaqdır? Ürəyin necə gəlir ki, Peyğəmbərin oğlunu təndirin külünün üstündə qonaq eləyirsən? Sara, Hüseynin başı ilə
Cəddi Rəsulallahın başının nə fərqi var? Onun başına təndirin külünü tökdülər. Hüseynin başını təndirin içində külə attılar. Bu məhkəmədir, yoxsa mərəkə? Bu nə oyundu çıxarırsınız? Bu ağılsız qadının sözlərinə əsla inanmayın, yalan deyir. Əbdürrəhman. Məhkəmənin hökmü nədir? Mənim nəzərimcə, Hulinin Hüseyn İbni Əlinin kəsilmiş başına hörmətsizlik eləməsi elə bir günahdır ki, onun üçün mən hədd tanımıram. Məsələn, namazı tərk eləmək, ya qəsdən orucu yemək kimi. Bu ilahi haqdır ki, Allah qiyamət günündə hökmünü bəyan eləyəcək. Amma Hulinin Hüseynin başının tamahına və Hüseynin əhli beytini qarət niyyətlə Kərbəlaya getməsi və Kərbəla şəhidlərindən ikisinin qatil olmasına görə məhkəmə ondan qisas alınmasının hökmünü verir. İbn Kamil, bu məlunun cinayətlərinin siyasını yazıb bütün cəmaatın qarşısında car çəkin və boynunu vurun. Oldu əmir. Bəs bu oyunbazlıqlar nəyə lazımdır? Bir haldakı hökmü özünüz çıxarırsınız. Siz özünüzü adil hakimlərə oxşatmısınız ki, avam cəmaatı aldadasınız. Bu oyunbazlıqlar nəyə lazımdır? Oxşatmısınız ki, sizin qan tökmək üçün toxuduğunuz bu şəhri papaq yalnız dədə-babadan eşşək olanların başına keçər. Eşşək olanların, eşşək. Muxtar, o gündən qorx ki, bir gün cəmat səni də bu qan tökmələrinə görə parmaqla göstərəcək. Hulinin bizə və dövlətimizə vurduğu ittihamlar, ola bilər ki, bəzilərinin şək şübhəyə düşməsinə səbəb olsun. Amma Allah şahiddir ki, mən hər kəsdən çox bu işin aqibətini düşünmüşəm. Bilirəm ki, heç bir dövlət qanla davam gətirə bilməz. Qanın qisasını qanla almaq ədalət yolunda mümkündür. Amma yəqin bilin ki, rəhmətdən uzaqdır. Allah rəhm edənlərin rəhm edənidir. Huli kimlər əgər bizi ittiham eləməsələr, gərək yolumuzun haqq olmasına şəkk eləyək. O kəs ki, Adəm övladının qanı ilə ruzi qazanc əldə eləyir, o xeyir və ziyanlarını da hesablamalıdır. Bəzən bu ticarət insanın öz canı bahasına tamamlanır. Huli kimilər öz ziyanlarını düşünməmişdilər. Amma siz ikiniz azadsız. Həm Hulinin şərindən, həm bizim qorxumuzdan və vicdan əzabından. Hulinin arvadı olmaq rüsvayçılıq olsa da, cinayət deyil. Heç kəsin onlara hücum və itiraz eləməyə haqqı yoxdur. Huli İbn Yazid Əsbəhi yer üzündə fəsad törədən və Allaha qarşı çıxan övliyaların qanının düşməni Neynəva səhrasında
Osman İbn Əli və Cəfər İbn Əlinin qatili, Rəsulullahın oğlunun və Zəhranın oğlunun başına hörmətsizlik edən, indi başı bədənindən ayrılıb, bədəni odda yandırılacaqdır. Əmr bu gün icra olunacaq, təxirə salınmadan. Aşura məcburiyyət və ixtiyarın sınaq meydanı idi. Aşurada insanın yırtıcı olması və ya mələk olması öz əlində idi. İnsan və ya heyvan olduğunu özü seçirdi. Aşura insanlığın qələbə və məğlubiyyət meydanı idi. Aşurada Hüseyn hürriyyəti fəryad elədi. Və onların cəhəl və nadanlıq bahanəsini aradan qaldırmaq üçün hüccəti tamamladı. Amma tamahkar dünya pərəslər qulaqlarını tutdular ki, həqiqəti eşitməsinlər. Bu cəmaat Aşura günündə insanlığı heyvanların ayaqları altında əzərək insan sifətində leşyən olduqlarını göstərdilər. Onlar, bu insanlar tarixin elə alçaq cinayətinə bulandılar ki, Adəmin dövründən bugünə dək bəşər bunun bənzərini görməyib. Onlara rəhm eləmək insanlığa zülümdür. Oxu katib, bu məlunların cinayətini oxu ki, İnsanlar bunların necə alçaqlıq, qəddarlıq və əzab eləməyə qadir olduqlarını bilsinlər. Bu adamlar Aşura günündə əvvəlcə Hüseyn İbni Əlinin libaslarını qarət eləyiblər və sonra könüllü olaraq onun yaralı bədənini atların ayağı altında əzib, həzrətin bel və sinə sümüyünü sındırıblar. Bu adamlar Həvazil qəbiləsindən olub. Onlar ibarətdilər. Rəca İbni Mutqəzi Əbdi. İbn Kamil, yer üzünü bu cür yırtıcı və qulyabanilərin şərindən təmizləyin. Oldu. Tərpən yürü, yola düş, tez ol, getdi. Cəld. Nə qədər ki, hər mələ sağdır, Muxtar bir iş görməyib.
Alnınızın qırışlarını açın Serdar. Bu əhval-ı ruhiyyə ilə irəli geçsək, qisas işimiz düyünə düşər. Mən muxtarın ürəyinin qəmindən xəbərdarım. Hüseynin qatillərinin arasında heç kəsin adı hərmələ qədər muxtarın ruhunu yaralamayıb. O hərmələdən qisas almaq üçün günləri sayır. Mən isə gələk əlim ətəyimdən uzun onun huzuruna gedib acizliyimi etiraf edeyim. Şümrün və dostlarının qaçması bir tərəfə. Məmurların abrəhəyası getməsindən sonra hərmələnin rahatça qaçmasıyla gözlərimiz lap aydın oldu. Muxtarın haqqı var ki, mühafizəçilər və başçılarının xamlığından şikayət eləsin. Cəsarət olmasın, bir neçə günlük əmir muxtarla görüşməkdən çəkinin. Mən inanıram ki, bu dəfəki yürüşdə hərmələnin nəfəsini kəsəcəyik. Yox, Əbu Səid, yox. Bizim abrımızın getməsi muxtarın düşmənlərinin hoqqı və məharətlərindən xəbərsiz qalmasından yaxşıdır. Allah qüvvət versin. Ey min döngəli və firqəli olan şəhərin mühafizə rəhbəri, səni baş aşağı görməyim. Xəcalətliyəm, əmir. Əli boş gəlmişəm. Hər mələ məni yaman xəcalətli eləyib. Düşmənin xəcalətli olsun, Sərdar. Başını dik tut. Bu məğlubiyyətin hikmətini dərk eləsən, görəcəksən ki, bunun acısı qələbənin şirinliyindən daha ləzzətlidir, inan. Mən ağır döyüşləri təcrübə eləmişəm, Əbu İsaq. Həm qalib olmuşam, həm məğlub. Nə qələbələrdə qürur hissi keçirmişəm, nə məğlubiyyətdə acizliyi hiss eləmişəm. Hər mələ ilə döyüşmək məni çarəsiz edib. Bilmirəm, işin harasında səhv var. Niyyətim düz. Qılıncım iti, düşmən pis əməlli, tələ gizli, ehtiyat çox. Bilmirəm, niyə hərmələrimizdən qaçır. 13 dəfə mühasirəyə almışam, faydası olmayıb. Bəs niyə İranlı qardaşından kömək istəmirsən? Sənin kifayət qədər məşğuliyyətin var ki, bizim əziyyətimizi də sən çəkməli deyilsən ki. Mən əgər tapşırılmış işlərin öhdəsindən gələ bilmirəmsə, deməli dövlətə qulluq eləyə bilmirəm. Məsələ acizlikdə deyil, Abdullah. Hər mələni ovlamaq üçün gözə görünməz ox, onu da atmaq üçün gizli məmurlar lazımdır. Xahiş eləyirəm, sözümü yerə salma. Hər mələni ovlamağı mənə tapşır. Kiyan, hər mələnin qisası və onun ovlanması qiyamın hədəfidir. İstər onu mən şikar edeyim, istərsə sən. Fərqi yoxdur. Bu meydan, bu da şeytan. Amma müğayət ol, Kiyan. Hər mələ hər yerdə olan və heç yerdə olmayan qəribə yırtıcıdır. Bəzən başının arxasındadır, bəzən qarşısında. Gah sağdadır, amma soldan ox atır. Çarəsini bilirəm. İcazə verirsiniz, əmir. İcazəni Kufənin şəhərbanısı verməlidir ki, o da verdi. Sağ olun, əmir. Sağ olun, cənab şəhərban. Mənim üçün dua eləyin. Bilirsən, hər mələ niyə əlindən qaçdı?
Hər mələni ovlamaq məncə Kiyanın qisməti imiş. Sənin də qismətin ola bilərdi. Amma Əmir Muxtarın yanına əli dolu gəlmək istədiyin üçün qismət olmadı. Sübhanallah elədi. Əmir, səndən nə gizli? Mənim Kiyanla xoş bir rəqabətim var idi. İstəyirdim əcəm qardaşımdan geri qalmayım. Deməli, hər mələ bir iblisdir ki, imanımızı nişan alıb. Allah Kiyanın dadına çatsın. Kiyan sağlam əqidəli adamdır. İnanıram ki, hər mələnin öhdəsindən gələcək.